Qarabağ İqtisadi rayonunda sərvətlərin talan olunmasına qarşı Xankəndi Laçın yolunda aksiya davam edir. Şuar isə belədir. Ekoloji terora yox. Dekabrın 12-sindən başlayan və 39 gündür fasilə verməyən etirazların keçirildiyi yolda nəqliyyatın hərəkəti də fasiləsizdir. Hər gün Beynəlxalq Qırmızı Xaç Komitəsinə və Rusiya sülhməramlarına aid nəqliyyat vasitələrinin maneəsiz keçidinə şərait yaradılıb. Elə bugün də istisna olmadı. Təkcə sülhməramlı kontingentə aid 30-dan çox avtomobil bu yoldan istifadə etdi. Aksiyaların 39-cu günü Beynəlxalq Qızıl Xaç Komitəsindən məxsus 4 minik avtomobili Xankəndindən Laçın istiqamətinə aksiyaların keçirildiyi yerdən heç bir məhdudiyyət olmadan hərəkət edir. Daha sonra komitəyə aid 4 avtomobil əks istiqamətə Laçından Xankəndinə doğru irəlilədi. Aksiyacılar hər gün yüksək fəallıq göstərirlər. Onlar gecədən səhərə dək davamlı şəkildə isti yer və qidalarla təmin olunurlar. Hər günü Azərbaycan dövlət himninin səsləndirilməsi ilə açan ekofeallar vətənpərvərlik ruhunda mahnılar ifadə edirlər. Azərbaycan, İngiliz və Rus dillərində şuarlar səsləndirərək ərazilərimizdə ekoterrorun dayandırılmasını tələb edirlər. Qızıl emal olunarkən təbiətə atılan tullantılar bizim ətraf mühitimizə çox ciddi ziyan vurur. Təbiətimizə, suyumuza, havamıza, biomüxtəlifliyimizə, su hövzələrimizə çox ciddi ziyan dəyir. Bu da təbii ki, ekoloji fəlakətin ən ciddi formasıdır. Ekologiyamıza ciddi şəkildə ziyan vurulur, təbii sərvətlərimizə ziyan vurulur, ekologiyamıza qarşı cinayətlər törədilir. Bizim burada olma məqsədimiz bu cinayətlərin dayandırılması, öz səsimizi dünyaya çatdırmaq istəyirik. Ki biz bunu İngiliz, Rus, Azərbaycan dillərində də bütün dünyaya çatdırırıq və biz bizim tələblərimiz yerinə yetirilənə qədər biz bu aksiyanı davam etdirəcəyik. Nə olursa olsun biz geri dönməyəcəyik. Biz məqsədimizə çatana kimi buradan getməyəcəyik. Baxmayaraq ki hava qarlıdır, soyuqdur, amma biz buradan tərpənməyəcəyik. Xatırladaq ki, ötən il dekabrın 3-də və 7-sində Azərbaycanın bir sıra dövlət qurumunun nümayəndələrinin Qarabağ İqtisadi rayonunda yerləşən faydalı qazıntı yataqlarının qanunsuz istismarı ilə bağlı monitoringi baş tutmuyub. Bundan sonra dekabrın 12-sində Azərbaycanın qeyri-hökumət təşkilatlarının üzvləri, ekofeallar Xankəndi-Laçın yolunun Şuşa ərazisindən keçən hissəsində dinç aksiyaya start veriblər. Onlar tələblər yerinə yetirilənə kimi etirazlara davam etdirəcəklərini bildirirlər. Elnur Tofiq, Elşad Heydərov, Rüstəm Mikayılzadə, Rauf Məmmədov, ASTV Xəbər.